Dost görünür, doğma görünür. Bu qədər doğmanın yadam içində. Gündüz əldə çıraq, adam gəzirəm. Mən adam tapmıram adam içində. İçimi dərd kədər, qəm qubar əzir. Canım div canıdır, hər dərdə dözür. Mələk maskasında canavar gəzir. Zəhər gizlənibdir badam içində. Baxıram hər yanım hilə yalandı. Silahsız əskərəm, əlim yalındı. Mənim döyüşməyim ölüm qalındı. Yaşaya bilmirəm nadan içində. Çoxu adamlıqdan çıxıb görürəm. Şöhrətim kimisə yıxıb görürəm. Üzümə gülənin baxıb görürəm. Dərdim içimdədir. Qadam içimdə. Bir ömrü qəbrə dəyi daşımaq olmur. Səmtsiz karvanlara qoşulmaq olmur. Bircə gün qayğısız yaşamaq olmur. Bu qədər iş verən satan içində. Satan içində.